Gələn ilin aprel ayından 7 şəhər və rayonda icbari tibbi sığortanın tətbiqi nəzərdə tutulur. Yeniyavaz.com xəbər verir ki, bu barədə 2021-ci il dövlət büdcənin layihəsində qeyd edilib. Qeyd olunub ki, 2021-ci ilin dövlət büdcəsində icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə icbari tibbi sığortanın ölkənin inzibati ərazi vahidləri üzrə tətbiqi ardıcıllığına uyğun olaraq sığorta haqqının və icbari tibbi sığorta ilə əhatə olunmayan inzibati ərazi vahidlərinin səhiyyə xərclərinin maliyyələşdirilməsinə və əhalinin sağlamlığının qorunması sahəsində bir sıra tədbirlərin maliyyə təminatı üçün 1044,7 milyon manat vəsait proqnozlaşdırılır ki, bu da 2020-ci illə müqayisədə 60,9 milyon manat və ya 6,2% çoxdur. Xatırladaq ki, 2020-ci ilin yanvar ayından etibarən Naxçıvan Muxtar Respublikasında və ölkənin 23 şəhər və rayonunda icbari tibbi sığortanın tətbiqinə başlanılıb və 2021-ci ilin yanvar ayından etibarən mərhələlərlə ölkənin digər 36 şəhər və rayonunda tibbi sığorta tətbiq ediləcək. Rəsmi İrəvan Azərbaycanla dövlət sərhədinin delimitasiya və demarkasiyasını sakit tərzdə həyata keçirir. Çünki baş nazir Nikol Paşinyan Azərbaycanla münasibətləri düzəltmək niyyətindədir və bunun üçün müəyyən qədər geri addım atır. Bu sözləri politoloq Məhəmməd Əsadullazadə Qazax istiqamətində sərhədin demarkasiyasında işğal altında kəndlərin Azərbaycana qaytarılması haqqında danışarkən deyib. O, həmin kəndlərin Azərbaycana qaytarılacağını bildirib. Paşinyan xalqın narazılığına əhəmiyyət vermir. Qazax istiqamətində sərhədin demarkasiyasında işğal altında kəndlərin Azərbaycana qaytarılması da mümkün olacaq. Ermənistan hakimiyyəti bu istiqamətdə provokasiyaya getməyə cəhd etmir. Paşinyan yaxşı bilir ki, Rusiya Ermənistanın Azərbaycan və Türkiyə ilə normallaşma siyasətinə qarşıdır. Amma onun əsas istəyi Azərbaycan və Türkiyə ilə əlaqələri bərpa etməkdir. Həmçinin Paşinyanın planı Ermənistanı regional layihələri qoşmaq və Qarabağ məsələsini arxa fona keçirməkdir. Hesab edirəm ki, Ermənistanda Rusiyanın siyasi mövqeyinin zəifləməsi regionda sülhün və təhlükəsizliyin təmin olunması deməkdir. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Gələn il üçün Azərbaycanda yaşayış minimumunun məbləği açıqlanıb. Əvvəlki illə müqayisədə artım var. Oxu24.com xəbər verir ki, bu 2021-ci il dövlət büdcənin layihəsində əksini tapıb. Bildirilib ki, gələn il üçün yaşayış minimumu ölkə üzrə 196,0 manat, o cümlədən əmək qabiliyyətli əhali üçün 207,0 manat, pensiyaçılar üçün 162,0 manat, uşaqlar üçün 175,0 manat məbləğində proqnozlaşdırılır ki, bu da 2020-ci illə müqayisədə müvafiq olaraq orta hesabla 6,0 manat və ya 3,1% çoxdur. 2021-ci ilin dövlət büdcəsindən işğaldan azad olunmuş ərazilərə böyük qayıdışın təmin edilməsi üçün ayrılan vəsait açıqlanıb. Yeniyavaz.com Maliyyə Nazirliyi tərəfindən təqdim edilən Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsi haqqında qanun layihəsinə əsasən xəbər verir ki, bu məqsədlə 2,2 milyard manat vəsait ayrılacaq. Bildirilib ki, işğaldan azad olunmuş ərazilərə böyük qayıdışın təmin edilməsi üçün şəhər və kəndlərin bərpası və yenidən qurulması, həmin ərazilərdə müasir infrastrukturların yaradılması, elektrik enerjisi, təbii qaz, su, rabitə, yol, təhsil, səhiyyə, mədəniyyət, mənzil-kommunal və digər zəruri infrastrukturların və mədəni-tarixi abidələrin bərpası və yenidən qurulması, yaşayış evlərinin tikintisi və s. məqsədi ilə 2021-ci ilin dövlət büdcəsindən 2,2 milyard manat vəsaitin ayrılması nəzərdə tutulub. Əlavə edilib ki, Ermənistanın hərbi işğalı nəticəsində ölkə iqtisadiyyatına ciddi ziyan vurulub, sosial-iqtisadi obyektlər məhv edilib və Azərbaycan xalqının bir çox tarixi maddi-mədəniyyət abidələri dağıdılıb. Babayev Rahib Bəxtiyaroğlu Murov zirvəsi alındıqdan sonra Kəlbəcər uğrunda gedən döyüşlərdə yaralı olmasına baxmayaraq, sona kimi vuruşaraq, şəhidlik zirvəsinə yüksələn qəhrəmanımızdır. Yeniyavaz.com xəbər verir ki, Rahib Babayev 19.06.1985-ci ildə Naxçıvan şəhəri Şahbuz rayonunun Külüs kəndində anadan olub. Orta təhsilini kənd məktəbində davam etdirərkən hərbiyə qarşı xüsusi marağı yaranıb. Bu səbəbdən də Naxçıvan şəhərində yerləşən Cəmşid Naxçıvanski adına hərbi məktəbə daxil olub. Hərbi məktəbi uğurla bitirdikdən sonra Bakı şəhərindən saylı hərbi hissədə xidmətə başlayıb. Daha sonra digər hərbi hissələrdə xidmətini davam etdirən Rahib Ənson Murovdağda qulluğa başlayıb.
bir sıra vəzifələrdə çalışan Azərbaycan ordusunun zabiti Murov Dağdakin saylı hərbi hissənin 1-ci tabur komandiri vəzifəsinə və mayor rütbəsinə kimi yüksəlib. O, 27 sentyabr 2020-ci ildə 2-ci Qarabağ müharibəsi başlayan vaxt xidməti yeri Murovdağ başda olmaqla bir neçə strateji yüksəkliklərin və postun alınmasında müstəsna rol oynayıb. Şəhidin qohumları deyir ki, rahibin rütbəsi mayor olsa da həmişə əsgər kimi davranmağa çalışıb. Özünü əsgərlərinin yerinə qoyub. 35 yaşlı zabit Rahib Babayev xeyli yaralı yoldaşını döyüş bölgəsində çıxararaq onların da həyatını xilas edib. Ailəli olub, bir qızı, iki oğlu var. Mayor Rahib Babayev Sumqayıt şəhər şəhidlər xiyabanında dəfn olunub. Qeyd edək ki, o ölümündən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin göstərişi ilə Qarabağ müharibəsində yüksək xidmətlərinə görə Azərbaycan bayrağı ordeni və vətənə xidmət medalı ilə təltif olunub. Allah rəhmət eləsin. Ermənistanın baş naziri Nikol Paşinyan Sünik bölgəsinə etdiyi səfəri yarıda qoyaraq İrəvana geri dönüb. Yeni Avaz.com xəbər verir ki, bu barədə məlumatı Nikol Paşinyan Facebook sosial şəbəkəsindəki hesabından paylaşıb. Paşinyan paylaşımında bunları yazıb. İndi əminəm ki, yol bağlıdır. Beləliklə, Görüs Qafan Kəcaran mehri atmosferinin sisyanı ilə eyni olduğu açıq-aşkar görünmür. Xüsusilə, matəm günündə güc tətbiq etməyəcəyik. İrəvana qayıdırıq. Növbəti səfərimdə Görüs Qafan Kəcaran mehri ziyarət etməliyəm. Azərbaycan Respublikası Prezidentinin yaratdığı Publik Hüquqi Şəxslərin Müşahidə Şurasının katibi vəzifəsi təsis edilib. Yeni Avaz.com xəbər verir ki, bu, Prezident İlham Əliyevin bugün imzaladığı fərmanla Azərbaycan Respublikası Prezidentinin yaratdığı Publik Hüquqi Şəxslərin Ümumnəvi Nizamnaməsinə edilən dəyişiklikdə əksini tapıb. Beləliklə, Şuranın katibini Şuranın üzvü olmayan əməkdaşlar sırasından Şuranın sədri təyin edəcək və Şuranın katibi Şuranın sədrinə hesabat verəcək. Şuranın katibi Şuranın iclaslarını təşkil edəcək. Şuranın iclaslarının keçiriləcəyi yer və vaxt barədə Şura üzvlərinə, habelə icra orqanının rəhbərinə və Şuranın iclaslarına dəvət olunan şəxslərə iclasa azı 3 iş günü qalmış yazılı məlumat verəcək. Şuranın iclaslarının protokollarını tərtib edəcək və imzalanmaq üçün Şuranın üzvlərinə təqdim edəcək Şuranın qərarlarının layihələrini hazırlayacaq, baxılmaq və imzalanmaq üçün Şuranın sədrinə təqdim edəcək. Şuranın qəbul etdiyi qərarların adiyyatı üzrə göndərilməsini təmin edəcək. Şuranın iclasının nəticəsi Şura üzvlərinin və katibinin imzaladıqları protokolda əks olunmaqla rəsmiləşdiriləcək. Şuranın katibi Şuranın iclasında iştirak edə bilmədikdə, Şuranın sədri onu əvəz edəcək şəxsi təyin edəcək. Şura protokolu təsdiq edərək icra orqanının rəhbərinə göndərəcək. Qeyd edək ki, Müşahidə Şurası publik hüquqi şəxsə ümumi rəhbərliyi və nəzarəti həyata keçirir. Milli Hidrometeorologiya Xidməti hava şəraiti ilə bağlı xəbərdarlıq edib. Yeni Avaz.com xəbər verir ki, dekabrın 23-dən 25-i səhərədək Bakıda və Abşeron yarımadasında hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağış yağacağı, bəzi yerlərdə intensiv olacağı gözlənilir. Dekabrın 24-ü gündüzdən 25-i səhərədək şimal-qərb küləyinin sürəti 15-18 mis, bəzi yerlərdə ara bir 20-25 mis güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 4 dərəcəyədək aşağı inəcək. Dekabrın 22-si axşam qərb rayonlarından başlayaraq 25-i səhərədək ölkə ərazisində hava şəraitinin geri sabit keçəcəyi, ara bir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı gözlənilir. Dekabrın 24-ü gündüzdən 25-i səhərədək qərb küləyinin sürəti 15-20 mis ayrı-ayrı yerlərdə ara bir 23-25 mis güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 3-5 dərəcə aşağı inəcək. Dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var.